Masallıdan səslənən şikayet isə evsiz qalmış 3 uşaq anasını dilindəndir. Rayon sakini Gülsənəm İmanova ərindən ayrılalı bir ildir ki, digər tərəfin iddiası ilə evindən çıxarılıb və o gündən tövlədə məskun salıb. Masallı rayonun Xırmandalı kənd sakini Gülsənəm İmanova 2001-ci ildə 20 yaşında həmkəndisi Həmid Ataşovla ailə həyatı qurub. Bu izdivacdan 3 evladları dünyaya gəlib. Ötən il tərəflər arasında münasibətlərin pozulması boşanma ilə nəticələnib. Yoldaşı başqa qadınla evlənib, Bakıda məskunlaşsa da 14 ilin gəlini iddiasına görə yaşadığı evindən qovulub. Ayrılandan beri məni qaynanam, qaynatam gəldi yaşadığım yerdən 14 ilin gəliniyəm. Attılar küçədə, hələ hazır bu tövlədə qalıram. Bir ildir. İndi məhkəmə ev kəsib mənə. Ev kəsdiyinə görə xahiş edirəm məni təmin eləsinlər evimdən. Gedirəm deyirlər bu polisiyaya veriblər. Gedirəm deyir ali məhkəməyə veriblər. Get dağ məhkəmə qalmayıb verilib. Dam mən and olsun Allaha. Əkdiyimi tökdüyümdə bu məhkəmə yollarına vermişəm. Gülsənəm İmanova deyir ki, bir ildir ki, yaxınlarının kənd icra nümayəndəliyinin yardımı və günəmiz işləməklə balalarını bir təhər saxlayır. İki uşağına görə ərindən aliment də alır. Ər evi tərəfindən ondan alınan 12 yaşlı qızına qoşmaq üçün isə ana bütün əlaqədar qurumlardan yardım diləyir. Belə gödü çatan imkanlı şəxslərdən, yəni belə bu işə qarışanlardan mənim övladımın məqayət alınmasına xahiş edirəm. Mənim məqanim deyir ki, alimenti gedək məhkəmədə təsdiq elək, alimenti istəmirəm, uşaqları qaytaraq sizə. Onu da eləyərəm, bacı canı eləyərəm, bax demir alimenti. Özümlə gedərəm, qol çəkərəm, alimenti neynək istəmirəm. Qoy pulu, onlar xəş alsınlar, mənim onun şey, amma balamı qaytarsınlar mən. Şikayətçinin qaynana-qaynatası Sumqayətdə, əri isə Bakıda yaşayır. Ədliyyə Nazirliyinin Masallı rayon icra bölməsindən isə öyrəndik ki, Masallı rayon məhkəməsinin 13 noyabr 2013-cü il tarixli qətnaməsi ilə Gülsənəm İmanovanın 3 az yaşlı uşağı ilə birlikdə vaxtilə yaşadığı evə köçürülməsi bu ilin iyul ayında icra edilməli idi. Lakin borcu tərəf icraata başlama haqqında qərardan Şirvan İnzibati İqtisadi Məhkəməsinə şikayət verdiyindən köçürülmə dayandırılıb. Məhkəmə işlə bağlı yekun qərar qəbul etdikdən sonra icraat davam etdiriləcək. Hələlik isə yaşayış evi boş saxlansa da, iki uşaq anası tövlədə yaşamağa məhkumdur.